Şəmkir rayon icra hakimiyyəti başçısı yanında operativ qərargah tərəfindən rayonda koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədilə təxirə salınmaz tədbirlər davam etdirilir. İyulun 4-də qərargaha rayonun aşağı seyfəli kəndində yas mərasimi keçirilməsinə cəhd olunması ilə bağlı məlumat daxil olub. Şəmkir rayon icra hakimiyyəti başçısı Alim Paşa Məmmədov və rayonun hüquq mühafizə orqanlarının rəhbərləri dərhal həmin kəndə gələrək yas mərasimini başlamadan dayandırıblar. Mərasimi təşkil edən şəxslər cəzalandırılıb. Saxlanılanlar İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi, epidemiya əleyhinə rejimin, saniter gigiyena və karantin rejimlərinin pozulması maddələri ilə cərimə edilib. Mən səhvə yol vermişəm. Səhvə yol verdiyim üçün də üzr istəyirəm. Bir daha belə səhvə yol verməyəcəyəm. Mərhum Qasımova İmmilli ilə İsa qızının yas mərasimində iştirak edən kənd sakinləri barəsində də karantin qaydalarının pozulmasına görə tədbirlər görülüb. Eyni zamanda qadağalara baxmayaraq mərasimdə iştirak edən kəndin din xadimi hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Müəssəf eləmişəm, müəssəf eləmişəm. Gəlmişdim ki, məndən xahiş elədək ki, gəl bir dənə Quran oxu, baxımıza get. Gəldim ilə həmin ərfədə bu bir səhniyə. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın tapşırıq və tövsiyələrinə əsasən, ölkəmizin hər yerində olduğu kimi Şəmkir rayonunda da insanların 5 nəfərdən artıq bir yerdə toplanması, xüsusilə mərasimlərin keçirilməsi qəti qadağan edilir. Belə reydlər mütəmadi keçiriləcək və bu kimi hallara yol verənlər haqqında ciddi cəza tədbirləri görüləcək.